لیای یاهوی خرابه من دیرم سیز تصور الیون او نیجا منظره دی زینب، رقیه، سکینب، او خرده قزلار همسی چخیر خیمدن ایاق یالن دوریه alırlar İmam Hüseyni başa düşürler ki Hüseyin getməlidir amma uşaqlar tutur İmam Hüseyinin ətəyindən ata getmə day səndən başqa bizim heç kəsimiz qalmayıb Kərbəlada bir neçə addım getdi Zeynəb qaçdı dalıcan məhləm məhla yəbnə zəhra ay anam Fatimənin oğlu ayaq saxla deyən sənə sözüm var Bazın nədir? Bazın nə sözüm var? Gəldi, başın qoydu İmam Hüseynin çiyninə. Qardaş balaların yanında deyənmədim. Anam Zəhra son vaxtında mənə vəsiyyət elədi. Dedi, qızım, mən Kərbəlada olmayacam. Elə ki, qardaşım vidalaşdı sənlə mənim əvəzimdən, onun boğazından, boynundan öpərsən. O xəncər kəsən, Kılınç kəsən yerlərdən öpərsən. Zeynəb öptü, ağladı. Hüseyin dedi, bazı qayıt xeyməyə. Mindi atına, istəyir hərəkət eləsin, at diyandı. Ağa baxdı, gördü, 3 yaşlı qızı rüqəyyə qızağlayıb atın ayaqların. Ata diyan, sənə sözüm var. Qızım, nə sözüm var? Ata atdan yerə düş sözüm var. Ağa düşdü atdan yerə, o balaca qızını aldı qucağına. Qızım, nə sözüm var? Ata, səndən bir xahiş eləyim olar. Dedi, buyur qızım, dinən, nədir sözün? Dedi, apar bizi Mədiniyə, heç xoşum gəlmədi mənim bu çöldən. Heç xoşum gəlmədi bu çöldən, qaytar bizi Mədiniyə. Dedi, qızım, Mədiniyə qayda bilmərik, meydana getməliyəm. Johanin, ey yegane dil benim. Hayda ey kuşey harabede,